Əziz uşaqlar, mən bu səhifədə gördüyünüzü kitabdan götürmüşəm. Yəni, bugünkü dərsimiz bu gördüklərimizdən ibarətdir. Hansı ki, kitabda verilib, dəstlikdə daha doğrusu. Deməli, gördüyünüz kimi, dörd bıcaqlının burada aşağıdakı növləri vardır. Hansılardır? Paraleqram, düz bıcaqlı, kvadrat, romb, trapeziya. Bir də indi burada çox bıçaqlar haqqında məlumat verəcəyik. İndi isə gedək ayrı-ayrı burada hər bir deməli dörd bıçaqlı haqqında məlumat verək. Götürək ki, burada birinci gəlir paraleqram. Paraleqramın dörd tərəfi var. Dörd də bıçağı var. Və qarşı tərəflər paralel və bərabərdir. Bu tərəf qarşı tərəfdir bir. Bu tərəflə də deməli bu tərəf bax bu tərəf bir qarşı tərəfdir. Ki bunlar bir-birinə həm paraleldir, həm bərabərdir. Qarşı bıçaqları bərabərdir. Hansıdır qarşı bıçaqlar? Bu bıçaqla bu gördüyünüz bu bıçaq bir bərabərdir. Bu bıçaqla da bu bıçaq bir bərabərdir. Bu gördüyünüz bunlar bir bərabərdir. Keçək növbəti fiqura. Növbəti fiqurumuz düz bıçaqlıdır. Düz bıçağın da gördüyünüz kimi dörd tərəfi var. Dörd də bıçağı var. Və bıçaqlardan hər biri düz bıçaqdır. Bunlar düz bıçaq bildiyiniz kimi 90 dərəcədir. Və düz bıçaq şəkildə bu şəkildə, bu dediyim şəkildə balaca kvadrat kimi işarə olunur. Bu gördüyünüz. Qarşı tərəfləri paralel və bərabərdir. Burada buna qarşı tərəf bu gördüyünüzdür. Buna qarşı tərəf də bu gördüyünüzdür. Və bütün bıçaqları düz bıçaq olan paraleqramdır. Yəni, bütün bıçaqlar hamısı bərabərdir, düz bıçaqdır, 90 dərəcədir, həm də bu paraleqramın bir növüdür. Keçək növbəti fiqurumuz kvadrata. Kvadrat gördüyünüz kimi 4 də tərəfi, 4 də bıçağı var. Bütün tərəfləri bərabər olan düz bıçaqlıdır, qarşı tərəfləri də paraleldir. Yəni, bu tərəflə bu tərəf, bu tərəflə də bu tərəf, qarşı tərəflər həm paralel, həm bərabərdir. Bıçaqlar da hamısı düz bıçaqdır. Düz bıçaqdır, hamısı düz bıçaqdır və hamısı bərabərdir. Həm tərəfləri, həm də bıçaqları bir-birinə bərabərdir. Sonra keçər növbəti fiqur romb. Deməli, burada romb. Bütün tərəfləri hamısı bərabərdir. Hamısı. Bu tərəflər hamısı bərabərdir. Bütün tərəflər. Qarşı tərəflər dedikdə buna tərəf qarşı budur, buna tərəf də budur. Qarşı bıçaqlar da bərabərdir. Yəni, bu bıçaqlar qarşı bıçaqlardır. Fikir verin. Bu bıçaqlar qarşı bıçaqlardır, bərabərdir bir-birinə. Bütün tərəfləri bərabər olan paraleqramdır. Nəhayət gəlir trapeziya. Trapeziyanın dörd tərəfi var. Dörd də tərəfi var. Deməli, dörd də bıçağı var. Deməli, burada bu trapeziyanın biz gördüyünüz kimi deməli, dörd də bıçağı, yalnız iki tərəfi paraleldir buna. Bu tərəflə, bu tərəf bir-birinə nədir? Paraleldir. Hələlik bunun haqqında, yəni trapez haqqında məlumat çoxdur, lakin sizin üçün verilən məlumat kifayət eləyər. Demək, çox bıçaqlının burada bu növləri var. Bu növlər deyəndə ki, bütün tərəfləri bərabər, bütün tərəfləri bərabər olan çox bıçaqlar, düzgün çox bıçaqlar adlanır. Kvadrat bərabər tərəfli üç bıçaq, düzgün çox bıçaqlıdır. Yəni, gördüyünüz kimi burada biz demək, hələ bil ki,
Demek burada eğer buradan biz demek işare eləsək buradan yani növbəti səhifəmizdə qeyd olunur ki istənilən deməli 4 bucağının bucaqlarının cəmi 360 dərəcədir. Sonradan gəlir burada belə bir məsələlər. Yəni ki deyir ki aşağıdakı məsələləri həll edin. Və yaxud deməli burada məlumat belədir. Fiqurları dəftərinizə çəkin və fiqurlar haqqında bildiklərinizi yazın. Əvvələn burada birinci bu gördüyünüz birinci fiqur deməli kvadratdır. Bura yazaq kvadrat. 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 Ne olur? Kvadrat. Özür istəyirəm. Bu gördüyünüz kimi rombdir. Romb. Bu rombdir. Rombdir. Bu da paralelogram. Paralelogram. Daha kısa yazıram. Burada gördüğünüz kimi tərəflər hamısı bərabərdir. Demək, elə bil ki, belə götürək. Demək, kvadratın bütün tərəfləri hamısı bir-birinə bərabərdir. Bucaqlar da bərabərdir. Rombun bütün tərəfləri bərabər, qarşı bucaqları bərabərdir. Bak, bu bucaqla bu bucaq, bir qarşıq bucaqdır, bu ilə də bu. Və eləcə də gördüyünüz bu fiqur paralelogramda da qarşı bucaqlar bir bərabərdir. D ilə də F bərabərdir. Y ilə də M bucağı bərabərdir. Növbəti, deməli, demək, burada biz baxırıq, görürük ki, bucaqlardan üçünün qiyməti var, biri yoxdur, bu yoxdur. Və yuxarıda belə bir məlumat əldə elədik ki, istənilən 4 bucaqlının daxili bucaqların cəmi 360 dərəcəyə bərabərdir. Onda belə çıxır ki, biz bu bucaqları toplasaq, 360-dan bunların cəmini çıxsaq, yəni 360 çıxmaq. Demək 48 plus 48 plus 132. Və aydın dişi hesablama aparıb, burada tapmaq olar. Deməli, 48, 96, o da 228. Buradan 228-i əgər biz çıxsaq, demək olacaq nə qədər? 2, sonra burada olacaq 5-dən 2, 3. Demək, 3 yazaq, 3, burada da eləcək 1, 132 dərəcə. Deməli, mən hesablanma görə burada oldu 132 dərəcə. Burada bax, bu 90 dərəcədir, bu da 90 dərəcədir, 180, o da 116. 296 dərəcə, 360-dan 296-nı çıxacaqsınız, onun cavabını tapacaqsınız burada. Burada da demək, 72 bu, 118 bu, cəmləyəcəksiniz, üstünə 90 gələcəksiniz və buradakı bucağı tapmaq üçün 360-dan bunların cəmini çıxacaqsınız. Sağ olun, gəlin.